Türkiyədə rəsmi səfərdə olan Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramov Türkiyəli həmkarı Mövlud Çavuşoğlu ilə təkbətək görüşüb. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin rəsmi Twitter hesabında məlumat və fotolar paylaşılıb. Xarici İşlər Nazirliyinin rəhbərlərinin nümayəndə heyətlərinin iştirakı ilə geniş tərkibli görüşü keçirilib. Azərbaycan və Türkiyə arasında iki tərəfli əməkdaşlıq gündəliyinin bir çox istiqamətləri, regional və qlobal məsələlər üzrə geniş fikir mübadiləsi aparılıb. Daha sonra Xarici İşlər Nazirləri mətbuat brifinqi keçiriblər.